Musiqi Schopenhauerin dili ilə desək, Allaha, ilahi qüvvələrə təmasın ifadəsidir. Ruha sənətlərin bütün növlərindən artıq qida verir. Musiqi minlərlə insanın xatirələr qaynağıdır. Hissi zəngin hər kəs musiqidə öz xoş və acı günlərinin qəlpələrini tapa bilər. Mənim ailəmdə musiqiçi yoxdur, valideynlərimdən heç birisi musiqiçi deyil. Atam tanınmış inşaatçı idi, anam isə fizika dərsindən, fizika ixtisasından dərs deyirdi, professor idi və bunların ixtisası musiqi deyildi. Lakin bizim ailədə həmişə, onların çox böyük musiqi duyumuna görə həmişə musiqi səslənirdi və atam özü sazda və tarda çala bilirdi və gözəl nağara da çalırdı. Və mənim yadımdadır ki, uşaqlıqdan, ümumiyyətlə, mən heç bir seçim qarşısında olmadım. Ona görə ki, heç 5 yaşım da tamam olmamışdı. Bizdə fortepiano yox idi. Və biz, bizim qonşuluğumuzda bir gözəl professor ailəsi var idi, onların evində gözəl bir rayal var idi. Və ora mən gedəndə o rayaldan məni elə bir ki, dartıb çəkə bilmirdilər. Və onda valideynlərim qərar etdi ki, bir piano alsınlar mənə. Və 5 yaşımdan artıq mənim musiqi müəllimim də var idi, o vaxt tanınmış bir müəllimə idi. Vera Arkadyevna Bitner, o mənə nəinki musiqinin əsaslarını, o mənə ümumiyyətlə böyük bir dəyərləri tanıtdı uşaq vaxtından, uşaqlıqdan. Və buna görə valideynlərimə minnətdaram və bir an mənim çox tez-tez yadıma düşür. Mənim məktəbdə də müəllimimə çox böyük minnətdarlıq hissi var məndə, bu Seyidova Valeriya Verovnadır və konservatoriyada böyük bir insan Nigar xanım Usubova professor, bu mənim müəllimlərimdir. Və bir an mənim yadıma düşür ki, mən Bülbül adına orta ixtisas musiqi məktəbində təhsil alırdım. Bir məqam mənim yadımdadır ki, orta ixtisas musiqi məktəbində, Bülbül adına orta ixtisas musiqi məktəbində daxil olanda artıq 3-cü, 4-cü sinifdə bizim bir Bakıda bir tanınmış not mağazası var idi və mənim atam o mağazadan bütün nə Azərbaycan bəstəkarlarının əsərləri var, o notları tam evə gətirdi, alıb və mənim yaxşı yadımdadır, o iki böyük bir belə yaşıq idi və dedi ki, dünya musiqisi ilə bir yerdə, dünya klasik əsərləri ilə bir yerdə sən mütləq, mütləq bu əsərləri öyrənməlisən. Və bu mənim həyatımda çox önəmli bir dəqiqə idi. Ona görə ki, mən uşaq ikən bildim ki, Azərbaycan musiqisi mənim həyatımın əsas hissəsidir. Bu, belə bir tərbiyə aldım o anda. Konservatoriyanı uğurla başa vuran gənc piyanoçu
bir neçə müsabiqə və festivallarda çıxış edir. 1985-ci ildə musiqi ifaçılarının Zaqafqaziya müsabiqəsində 3-cü mükafata layiq görülən yeganə xanım öz ifasını daha da təkmilləşdirmək məqsədi ilə Çaykovski adına Moskva Dövlət Konservatoriyasında professor Naumovun ixtisas sinifində oxuyur. Sevdiğim bəstəkar, böyük rus bəstəkarı Sergey Rahmaninovdur. Və mən onun əsərlərini illər boyu ifa edirəm və təkrar edirəm və hər bir təkrarda mən yenilik, yeni bir nüans, yeni bir his keçirirəm. Hər özümün dövründə, yaşayış dövründə mən o əsəri müxtəlif ifa edirəm. Sevdiyim dəqiqələr, sevindiyim dəqiqələr o əsəri yeni ifasını, yeni öyrənməyini başlamaqdır. Və bu dəqiqələrdə mən artıq bəstəkarın o yaşadığı dövrü ilə də gərək tanış olam, hansısa bir informasiyanı alam və biləm ki, o vaxtı bəstəkar hansı bir hissləri keçirib, hansı bir fikirlərlə yaşayıb və onu mən çalışıb o fortepiananın imkanları ilə təsvir elə biləndə mən artıq öz işimi elə bir ki, yerinə yetirmişəm və o ən mənim gözəl və sevilən dəqiqələrimdir. Bəstəkarın ideyasını, bəstəkarın fikirlərini, onun bu əsərin stilini mən tamaşaçıya çatdıra bilmişəm və o zalın istiliyini hiss edirəm, zalın alqışlarını mən görürəm və onda mən öz funksiyamı, öz işimi elə bir ki, tamamlanmış hiss edirəm. Dünyada iki cür sənət var. Biri var açıq, qapısız, hasarsız sənət. Onu hər kəs görür, duyur, anlayır. Bir də var, kənara heç bir qapısı, əlamət və nişanəsi olmayan, bütün mahiyyətini içəridə qapalı saxlayan sənət, yəni bir növ fəlsəfi sənət. Yeganə xanım Axundovanın ifaçılığında fəlsəfi çalarlar var. Burada hisslər, emosiyalar yüngül, sentimental deyil, sıx və dərindir. Onun pianosu danışır, sanki monoloq deyir. Fortepiano özü bir 20-ci əsrin təkmilləşmiş bir alətidir. Formalaşmış bir alətidir. Yəni ki, hər bir alət bir fərd kimi səsləri bir başqa alətlə mən danışıram. Səsləri bir fərd kimi olsa, fortepiananın səs palitrası çox böyükdür. Bu deməli fortepianoda səsin yüksəlikliyi bütün alətlərin, tembrların, məsələn, imkanlarının göstərilməsi piyanoçu tərəfindən bu imkan bizdə var. Və ümumiyyətlə, piyanoçuların simfonik düşüncəsi olur. Onlar elə bir ki, çox səslilik içində formalaşırlar və onlar ona görə, məsələn, hər bir bəstəkar, Azərbaycan bəstəkarlarının çoxusu tar təhsili ilə, musiqi təhsilini tarla başlamışlar. Lakin onlar sonra mütləq pianoya müraciət etmişlər ki, tam böyük bir əsərlər yarada bilsinlər. Buna görə fortepianoda çalan, gözəl ifa edən piyanoçular və onların ilahidən biraz bəstəkarlıq istedadı olan piyanoçular mütləq üzünü bəstəkarlığa da tutmuşdur. İlk bəstələdiyim əsər mənim məktəbdə balaca bir fortepiano üçün preludum olub. O, hər bir bəstəkarın başlanğıcı, çox bəstəkarların başlanğıcı balaca bir fortepiano preludlarından olur. Mənimki də elə bir. Sonra
mahnılar olub. Ümumiyyətlə, bu sir deyil və bu sualı mən verəndə mən həmişə belə cavab verirəm ki, mən bəstəkar deyiləm, o sözü də heç vaxt özümə yaraşdıra bilmərəm. Mən bəstəkarlıqda çox cüzi bir iş görürəm, onu hobbi də adlandırmıram, ona mən çox ciddi yanaşıram. Lakin bəstəkar sözünün altında çox böyük bir qüvvə var və onu mən ancaq piyanoçuluqda öz həyatımı ona, əməyimi ona sərf etmişəm və piyanoçu adını qazanmışamsa, onunla da fəxr edirəm. Yeganə xanımın yaradıcılığı geniş və çox şaxəlidir. Piyanoçu, bəstəkar, pedagog, musiqi təbliğatçısı. Onun ifası möhtəşəm və parlaqdır. Əgər bir anlığa gözlərini yumub, onun barmaqlarının, piyanonun şimai dilləri üzərində cəsarətli hərəkətini gözlərinlə görməsən, bu ifaya inanmazsan. Onun repertuarı çox zəngindir. O, Azərbaycan bəstəkarlarının əsərləri ilə yanaşı, Qərb və Rus klassiklərinin əsərlərini dəfələrlə Rusiya, Fransa, Macaristan, İspanya, Amerika və başqa ölkələrin konsert salonlarında böyük məharətlə ifa edib. Xalq artisti professor Ramiz Quliyevin sözləri yerinə düşərdi. İncə qadın barmaqları ilə piano dillərində kişi cəsarətinə məxsus ifası onu adı kimi yeganələşdirir. Bəlkə də xoşbəxtik, xəbərimiz yox. Etiraf edirəm ki, bütün işləri istəyir mədəniyyətdə, incəsənətdə, musiqidə, rəssamlıqda, istəyir siyasətdə, mühəndislikdə, hüquqşünaslıqda bütün işləri kişilər qadınlardan yaxşı edir və burada üstünlük kəmiyyətçədə, keyfiyyətçədə üstündülər bizdə. Lakin ilahidən qadına elə bir qüvvə verilib ki, o heç bir sahə ilə müqayisə oluna bilməz. Yaradıcılıq həzzi ən birinci səhnə adamı üçün bu alqışlardır. Ən birincisi, sən öz istədiyin işi səhnədən tamaşaçıya, dinləyiciyə çatdıra bildin və o alqışları sən ala bildin. Bir istirabım var mənim, o da həmişə mənim vaxtımın çatmamazlığıdır. Mən 24 saat mənə həmişə azlıq edir, ona görə ki, mən heç vaxt bir yerdə dayana da bilmirəm. Nəinki piyanoçu, yəni mütləq hansısa müxtəlif sahələrə əlimi atıram və çox işlər istəyirəm, çatdıram, edə biləm. Hələ ki qüvvəm var, hələ ki həvəsim var, lakin vaxtım yoxdur. Hər zaman öz üzərində çalışan əsl sənət fədaisi üçün sənət mübarizə meydanıdır. O, bu meydandan həmişə alnı açıq, uzaq çıxıb, fəaliyyəti də yüksək qiymətləndirilib. Müxtəlif illərdə Kanada Beynəlxalq Musiqi Festivalında Niagaranın Qızıl İlahəsi mükafatına, İspanya Beynəlxalq Musiqi Festivalının diplomuna, Humay mükafatına layiq görülüb. Peşəkar və ictimai həyatda qazandığı uğurlara görə 2010-cu ilin yayında Professor Yeganə xanım Avropa və Amerika konsorsiumunun təsis etdiyi Nailiyyətlər Qadını adına layiq görülüb. Mən onlara nailiyyət kimi verdiyim işlərimi heç nailiyyət kimi də özümə qəbul etmirəm. Bu mənim elə bir ki, gündəlik işimdir, axar işlərimdir və mən bilirəm ki, hər bir Azərbaycan qadını buna gücü var, onun istedadı var, imkanı var. Artıq bu imkanları açıb bunları kəşf eləmək lazımdır, bu öz istedadlarını. Biz hamımız buna qadirik və istəsək çox işlər görə bilərik. Və mən bunları sözünüzü nailiyyətlər kimi qəbul etmirəm. Mənim bir belə əl kitabçam var və onun başlığında Picasso-nun sözləri yazılmışdır. Orada yazılıb ki, bütün təsəvvür etdikləriniz, belə bir tərcümə, bütün təsəvvür etdikləriniz realdır. Yəni ki, o işi ki, mən təsəvvür edirəm, deməli, ona mənim gücüm çatır, artıq təsəvvürümdə varsa. Və mən onu edə bilərəm, bu ona görə axar bir işdir. Dahilər dünyaya az-az gəlir.
dahili peşəkarlıqda ən uca zirvədir. Bu zirvəni fəth etmək az adama nəsib olur. Onlar öz yaradıcılıqları ilə xüsusi doktrina yaradır. Keçmişin qanunlarının tabi olmaq əvəzinə gələcək üçün qanunlar yaradır. Bütün sahələrdə dahilər ölməzliyə qovuşur. Yeganə xanımın istedad, zaman, məkan mövzusuna öz baxışı var. Böyük insanlardan söhbət gedirsə, ümumiyyətlə onların zaman və məkan anlayışı onlardan uzaqdır. Elə Mozartın həyatını götürsək, görürük ki, o necə keçməkişli həyat sürüb, necə faciəvə onun həyatının sonu olub, necə onun dəfn olduğu yer də heç bəlli deyil. Və ancaq ki, müqayisədə onun həyat sevər musiqisi, onun işıqlı musiqisi, indiyə kimi bizim kimi ifaçılara elə bir ki, işıq saçır biz ifa edəndə musiqi, elə bir ki, royal işıqlanır, ruhlandırır, bəli. Və Üzeyir bəyin də ən sevimli bəstəkarı idi Mozart, ona enerji verən bəstəkarlardan biri idi. Görürsünüz, həyatı necə, musiqisi tam başqa. Sonra Yesenin, böyük rus şairi Yesenin deyirdi ki, mən gərək 300 il ya əvvəl, ya 300 il sonra yaşayardım. O başa düşürdü ki, özü istəyən zaman yaşamır. Lakin o necə gözəl əsərlər yaratmışdı. Əsl istedad öz yaradıcılığında zamanı mütləq qabaqlamalıdır. Ona görə ki, o gələcəyin tələblərini duymasa, o gələcəkdə səslənən əsərləri yarada bilməz. O zamanın imtihanından keçən əsərləri yarada bilməz. Əsl yaradıcı insan o tələbləri indidən, öz zamanında duymalıdır. Rus dramaturgiyasını çox sevirəm və ən sevimli yazıcım mənim Çexovdur. Və Çexovun sözləri həmişə mənim həyatımın elə bil ki, aparıcı bir qüvvəsidir. O yazmışdır ki, istedadlar müxtəlif olur. Musiqi istedadı, rəssamlıq, rəqs, heykəltaraşlıq və ilaxır. Lakin ən dünyada vacib olan istedad insanlıq istedadıdır və bu istedad çox nadir hallarda rast gəlir. Bəlkə də o birisi istedadlara nisbətən insanlıq istedadı çox-çox nadir hallarda rast gəlir. Görkəmli piyanoçunun yaradıcılığının bir şaxəsini bəstəkarlığı təşkil edir. Əsərlərindən mahnılar, fortepiano prelüdləri, iki fortepiano üçün aşıq sayağı piyesi, mi parti kompozisiyası və başqalarının adını çəkmək olar. Onun əsərləri həyatiliyi ilə seçilir. Əsəri dinləyən hər kəs onun emosional təsirindən ruhlanır. Bu əsərin səslənməsində bəlkə də siz özünüz eşidirsiniz. Orada ürək döyüntüsünün səsləri var və onun melodiyasında, ritmik strukturunda da ürək döyüntüsü kimi belə ritmik strukturu var. Və mən bu əsərin elə bir ki, yaradanda hər bir qadının, nəinki özümün, hər bir qadının daxili hisslərini, onun balaca bir daxili sirrini, dünyasını mən istəyirdim elə bir ki, qapalı şəkildə göstərəm və onu o klipdə də
görüntülərdə, bilməm siz fikir verirsiniz ya yox, biz o təmiz palitradan elə bir ki, harasa içəri bir başqa dünyaya giririk, hansısa bir qeyri-real dünyaya. Və oradan sonra, axırda da o görüntü var, o ağ palitradan qayıdırıq təzdən o rayarın arxasına. Və Mi Parti, bu da Fransız filosofiyasında belə bir anlayışdır ki, insanın ikiliyi deməkdir. Onun zahirən görünüşü və içində keçən keşməkeşləri və tam başqa bir həyatı və mənim bir çox sevdiyim yaxın bir qohumum var. Xalamdır, o mənim, o mənə dedi ki, sən çox qapalısan, yəni ki, bizə heç vaxt heç nə danışmırsan, ancaq ki, o kiçik 5 dəqiqənin içində bütün dünyaya hər şey danışdın. Musiqi dinləyəndə insanın əhval-ruhiyyəsi ilə o musiqi arasında uyğunluq olmalıdır. Hər musiqini dinləməyə xüsusi əhval lazımdır. Ümumiyyətlə, həyatdakı uca gözəllikləri duymaq və görə bilmək üçün uyğun yüksək əhval lazımdır. Estetik həzz ala bilmək üçün zəruri yüksək emosional vəziyyət olmadıqda insanda düzgün, rasional münasibət yaranır. Ümumiyyətlə, mən gənclərlə çox dostam və gəncləri tənqid etməkdən həmişə uzağam. Ona görə ki, gənclik həyat deməkdir, həyatın nəbzidir və sən həyatın nəbzindən uzaq olsan, artıq arxada qalırsan. Bu, indiki cavanların təqsiri deyil ki, onların zövqləri bozulmuşdur artıq. İndi onu artıq bir kiçik zamanda öz yerinə gətirmək, formalaşdırmaq, düzəltmək çox çətin bir işdir. Və mən indi Bakı Musika Akademiyasında dərs deməklə birlikdə, Xəzər Universitetində də çox özümün xoşu gələn bir kursdur bu Azərbaycan klassik musiqisi və dünya musiqi mədəniyyəti haqqında. Və mən orada musiqiçilərə dərs demirəm. Onlar da bu sualı verəndə ki, yaxşı pisi necə ayırmalı, biz necə bilək ki, musiqi necə olur, yəni ki, hansı yaxşıdır, hansı pisdir. Mən onları yenə də yönəldirəm ona ki, insan elə bir zəngin bir, necə deyim sizə, formadır ki, bu insan dünya musiqi mədəniyyətinin hər bir sahəsində musiqini eşitməlidir. Bu klasik musiqidir, bu cazdır, bu pop-rockdur, bu xalq musiqisidir. Bu hamısının özdə keyfiyyətli musiqisini eşitməlidir. Siz 24 saat bu muzikaya, keyfiyyətli də olsa bu muzikaya qulaq asmaqla sizin musiqi zövqünüz düzgün formalaşmayacaq. O düzgün deyil. Siz bu 4 növü, musiqi mədəniyyətinin 4 növündən də qidalanmalısınız. İndiki zamanda biz bütün bu yazılmış, keçmişdə yazılmış əsərlərə biz görürük ki, bütün dünyada yeni bir baxış var. Məsələn, operaların quruluşunda, konsertlərin özünün təşkilində bu yeni bir formalar axtarılır. Bir neçə il bundan qabaq Üzeyir Bəyin aşırmalanı Venada da qoyulmuşdu və bilirsiniz, o musiqi elə
yaşardı ki. Yani ki o ölmez musiqidi. Və onu quruluş, hansı bir quruluşda da qoyulsa, o musiqi gözəldir və öz həyatını yaşayır. Ancaq ki, zamanın tələbidir ki, bu quruluşda orada Viyana'da Chamber Theatre, bir kiçik bir teatr var idi və onun heyəti bizə dedi ki, belə bir yeni quruluşda, yeni geyimlərdə bu musiqili komediya bu səhnədə yaşayacaq. Və onlar bizə çox böyük hörmət olaraq axırda baş əyməyə çıxanda Azərbaycan milli paltarlarında çıxdılar ki, bizim kostyumlarımız da var. Yəni ki, biz o milli paltarlar tikməmək üçün eləmədik bu işi. Yəni ki, paklona elə çıxdılar baş əyməyə. Lakin zamanın tələbləri var və bu tələblərlə addımlamaq lazımdır. Bəlkə indiki tələb belədir, bəlkə bir vaxt keçəcək, yenə biz qayıdacaq köhnə quruluşlara. Hər gözəl yenilik yaxşı yaddan çıxmış köhnəlikdir. Hər bir insan, xüsusən hər bir qadın, o sevgisiz yaşaya bilmir. Bu, vətənə böyük sevgidir. Bu, ailəyə sevgidir. Doğmalara, yaxınlara, dostlara, həmkarlara, vətənin tarixinə, mədəniyyətinə bu sevgi, məndə həmişə yaşayırsa, bu od, bu məşəl məndə yanırsa mən, və bu mənə qarşı, qarşılıqlıdırsa bu sevgi, onda mən çox xoşbəxtəm. Və bu bütün sadaladığım amillər hamısı çiçəklənirsə, bu, ən böyük mənim üçün xoşbəxtlikdir və onların çiçəklənməsi mənim ən böyük arzumdur. Hər insanın həyatda bir məqsədi olur. Bütün məqsədlər bir nöqtədə kəsişir. Məqsədin kökündə isə sevgi dayanır. Yalnız böyük arzularla yaşayan insan xarüqələr yaratmağa qadirdir. İnanırıq ki, qəlbi məhəbbətlə dolu Yeganə xanım Axundovanın zəngin yaradıcılığına hələ neçə-neçə maraqlı səhifələr əlavə olunacaq.